Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala nebina Muhammedin ve alihi tahirin. Ve la'natullahi ala e'dâhi mecmain. Kâle Sadık aleyhisselam li zindigin. İmam Sadık aleyhisselam bir zindige buyurdu. Şu o zindig de ona se'elehu, sual elemişti. Min eyne esbettel enbiyaya var rusul. Ardan subut eledin ki Allah peygamberler ve rusullar gönderip, elçiler gönderip. Fekale, İmam Aleyhisselam buyurdu. İnna lemma esbetna, o zaman ki biz subut ettik ki enne lana haligen sani'en mutealiyen anna, o zaman ki biz subut ettik ki bizim bir haligimiz var, yaradanımız var. Bir sani ya da halik demeydi. Mutealiyen anna, özde bizden uzadı. Yani bizi kimi dör. Ve an cemi'i ma halak, ve her şeyden ki halgeleyip Allah ondan uzadı. Yani mekanı yoktu Allah'ın. Ve kâne zâlike es-sâni'i hakîmen mutealiyen, ve bu sâni, bu hâlik, hakim, hikmet sahibi ve âlidi, uza megamlıdır. Lem yecûz en yuşahidehu halguhu. Caiz dör, olmaz ki halgi, mehlukatı, yaratılışı onu müşahede etsin, gözüyle görsün. Ve la yulamisuhu, yulamisuhu, ve onu lems eleyemezdi, toxunabilmezdi ellerine ona. Fe yubâşiruhum ki Allah onları onlar da mübaşirət eləsin, aşkar olaraq görsənsin və başaruhu, onlar da aşkar Allah'ı görsünlər. Bu ki caizdir. O yuhaccuhum o yuhaccuhu və Allah onlarla hüccət tamamlasa, onlar da Allah'ın hüccət tamamlasa, yəni danışsınlar Allah'la. Bunu ki bildik ki belə bir şey mümkündür. Səbətə, sabit oldu ki bizə ənnə ləhu sufara'u sufara'a onun səfirləri var fi xalqihi məxluqatında yu'abbiruna anhu İlâ xalqihi ve ibadihi təbir edirlər. Yani danışırlar onun hakkında o peygamberler, o səfirlər, onun məxluqatına ve bəndələrinə. Sonra bu ki sabit oldu ki o peygamberler yadullunahum göstərsinlər insanlara alə məsalihihim onların məsləhətlərini və mənafiqəhum və onların mənfəətlərini, faydalarını ki, dünyada nə faydalıdır, nə faydalı deyil, nə ziyanlıdır. Və ma bihi bəqauhum və o şeyləri onlara göstərsin ki, insanların qalmağı o şeylərə aiddir, yəni bəqası, onu etməlidirlər ki, yaşamaq üçün. Və fi tərkihi fənauhum və o şey ki, elə məsələr, onlar fani olarlar, məhv olarlar, ölərlər. Onların hamısının başı sağ olsun. Fəthəbətəl əmirun və nahun ənəl həkimil əlim fi xalqihi. Onda sabit olur ki, hikmət sahibi olan və alim olan Allah tərəfindən əmr edənlər və nəhy edənlər gəlməlidir. Və müəbbirun ənhu və onlar təbir etməlidir Allah tərəfindən, yəni danışmalıdır. Və hum əl-ənbiya və sıffatuhu min xalqihi. Və onlar peyğəmbərlərdir. O onun məxluqatına seçdiyi saf insanlardır. Thumma thabata zalika fi kulli dahrin wa zaman va bu şey her bir zamanda sabit olur. Mimma atat bihi ar-rusulu wal anbiya o şeyden ki geldi o həmin o yerlərə o zamanlarda belə də peyğəmbərlər və ənbiyalar minad dalaili wal barahin ki nağda dəlillər, burhanlar, sübutlar, möcüzələr gətirdilər. Likay la takhlu ardullahi min hujjatin yakunu ma'ahu ilmun ta ki yeryüzü boş kalmasın bir hüccətdən ki, bir imamdan və peyğəmbərdən və yaxud peyğəmbərdən ki o peyğəmbərdə və yaxud imamda elm ola. Yadullu alə sidqi məqalətihi. Onun danışmağının sidqinə, düz danışmağına dəlalət etsin. Və cəvazi ədalətihi və onun ədalətinə dəlalət etsin. Başqa bir hədisdə Mənsur İbn Hazimdən buyurur. Qalə qultu ləbi Abdillah aleyhisselam. İmam Sadıq aleyhisselama dedim. İnnallaha, həqiqətən Allah əcəllü və əkrəm. Daha kerimdir, daha əcəllidir, daha uzadır bundan ki, minən yuğrafı bi xalqihi, öz məxluqatı ilə tanına. Bəlil xalqu yuğrafuna billahi. Əksinə, məxluqat Allahın vasitəsindən tanınır, nə ki Allahın məxluqatının vasitəsindən. Qalə sadaq da, imam buyurdu, bəli düz dedin. Qultu, innə mən ərəfə ənnə ləhu rabban, hər kəs, dedim imama ki, hər kəs tanıya, bilə ki, onun bir Rəbbi var, yaradıcı və onun tədbir edən var. Fəqət yənbəqi ləhu ən yərifə lazımdır ki o adam bilə ənnə lidəlikə Rabbi ki bu Rabbin rıdan və səxatan qəzəbi var və razılığı var. Nədənsə razıdır və nədənsə qəzəblidir. Və ənnəhu la yuğraf rıdahu rıdahu və səxatahu illə bi vahyin əv rəsul və Allahın razılığı və qəzəbi
tanınmaz. Yalnız bir vasıtayla tanınır, bilinir. O da ya vahiyle ya da peygamberin vasıtasıyla. فَمَنْ لَمْ يَأْتِهِ الْوَحْيُ O kez ki ona vahiy gelmeyip فَقَدْ يَنْبَغِي لَهُ اَنْ يَطْلُبَ الرُّسُولُ O adam gerek peygamberler aktar. فَاِذَا لَقِيَهُمْ عَرَفَ اَنَّهُمُ الْحُجَّةِ Ve onlarla görüşende o tanıyacak, bilecek ki onlar hüccetlerdir. وَاَنَّ لَهُمُ الطَّاعَ الْمُفْتَرِضَةِ Ve onlara vazib itaat vazibdir. Yani onlara itaat etme vazibdir. فَقَالَ عَلَيْهِ السَّلَامُ İmam buyurdu, رَحِمَكَ اللّٰهُ Allah sana rahmet eylesin. Yani kaşayın dedin. Sonra Hişam öz meclisinde, İmam Sadık Aleyhisselam'ın meclisinde oturmuştu. Böyle dedi ki, اَنَّهُ قَالَ لِرَجُلٍ مُخَالِفُ O muhalif bir, yani imamı olmayan, imamı gayrimasum olan bir insana dedi. اِنَّمَا اَقَامَ اللّٰهُ الْقَلْبَ لِشَكِّ الْجَوَارِحِ Allah kalbi azaların şekline göre ikame eyleyip, berpa eyleyip. قَالَ نَعَمْ Dedi, bəli. Yani sual verir ona. O da dedi, bəli. قَالَ فَلَا بُدَّ مِنَ الْقَلْبِ Onda kalbi insana vacib deyip, وَاِلَّا لَمْ يَسْتَيْقِنْ تَسْتَيْقِنَ الْجَوَارِحِ Eğer kalbi olmasa, azalar yakını yetişmezdi. Yani fermanı kalp verir, emri. Azalar da o işi görürler. Eğer kalbi olmasa, azalar şekilde kalır, bilmez neyin esunlar. O da dedi, bari düz değilsen. Sonra Hişam dedi, فَاِنَّ اللّٰهَ لَمْ يَتْرُكْ جَوَارِحَكَ حَتَّى جَعَلَ لَهَا اِمَامًا يُسَحِّحُ لَهَا السَّحِيحَ وَ تتيقن به ما شكت فيه ما شككت فيه ويترك هذا الخلق كلهم في حيرتهم دي الله تعالى هشام deyir ona senin azaları bu imamsız terk eləməyib ki o yanı qəlbi deyil ki sənin üçün düzü və səhv olanı sənin üçün ayıra şəkki varadan apara o eləməyib ancaq bu məxluqatı terk eləyib hamısın fi heyrətihim yani heyrətlərdə və şəklərində yani imamsız qoyub onları və ixtilafihim, ixtilafda qoyub onları, yəni Allah belə şeylər, yəni la yuqimu lahum imaman və onlara heç bir imam qərar verməyib, yarudduna ileyhi şəkkəhum və heyrətəhum ki, o insanlar da gəlib qaytararlar imamlarına öz şəklərini və heyrətlərini, yəni imamdan sual eləyərlər, söz soruşarlar. Fəsəkkətə, o adam sakit oldu müxalif. Fəvahikə Sadiq aleyhisselam, İmam Sadiq aleyhisselam güldü və dedi, ya Hişam, mən əlləməkə hada, ey Hişam, bunu sənə kim öyrədib? قال شيء اخذته منك والفته دي يا امام من bir şeydi ki senden götürmüşəm və əlləftuhu və yazmışam. Ravilər həmişə yazardılar imamın dediklərini, hamısını yazardılar. Ona görə şiələrin hədisləri hamısı yazılmışdı, yəni kitablarda. Qulaqdan qulağa deyil, eşitməklə deyil yəni. فقال هذا والله مكتوب في صحف ابراهيم وموسى İmam Sadık Aleyhisselam buyurdu and olsun Allah'a bu sen dediğin şey yazılmıştı İbrahim'in ve Musa'nın sahifelerində İmam Sadık Aleyhisselam buyurdu ma zaletil ardu illa velillahi fiha'l hucce yer üzü həmişə olub və orada həmişə hüccət olub yani imam olub ya peyğəmbər olub yu'arriful halal vel haram ki o peyğəmbər və yaxud imam haramı və halalı cəmaata çatdırıb və ya da onnas ilə səbilillah və insanları Allahın yoluna çağırır. Mütləq bir imam həmişə olub və yaxud peyğəmbər həmişə olub yer üzündə.